Finance Press oktyabrın 9-unda keçiriləcəyi prezident seçkiləriyle bağlı internetdə səs vermə keçirir. Finance Press saytının oxucularına prezidentliyə namizədliyi irəli sürülmüş 10 şəxs arasında seçim etmək təklif olunur. Bugün saat 12-ə olan məlumatlara görə oxucularımız arasında keçirilən sorğuda ən az faizlə 0,7%-də 10-cu yerdə İqbal Ağazadədir. İlyas İsmailov gəlir, 0 tam, Sərdar Cəlaloğlu gəlir, deməli 0,21% səslə. Ardınca gəlir Araz Əlizadə 0,28% səslə. İlham Əliyev gəlir hazırda, ən çox faiz göstəricisini İlham Əliyev toplayıb, 82,58% toplayıb. Hafiz Hacıyev toplayıb 0,48%. Cəmil Həsənli toplayıb 0,71%. Hər halda bizim efirdə baş verən texniki qüsurlara görə üzr istəyirik və növbəti buraxılışlarımızda bu haqda sizə geniş məlumat verəcəyik. Efirdə isə xəbərçidir. Pakistanın cənub-qərbində baş vermiş dağıdıcı zəlzələdən sonra xilas edicilər xəsarət alan və evsiz qalan minlərlə